Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycanlı yazaq. Əliyev Münhendə son nöqtəni qoydu. Dağlıq Qarabağ ifadəsi daha etibarlı deyil. Axar xəbər vericisi bunu Azərbaycan prezidenti İlham Əliyev dağları aşmaq, Cənubi Qafqazda təhlükəsizliyin qurulması mövzusunda plenar iclasa çıxışında deyib. Diqqətinizə çatdırım ki, Dağlıq Qarabağ ifadəsi daha etibarlı deyil. Ümumiyyətlə bu rus sözləridir. Naqornu sözünün mənası dağlıq deməkdir, deyə dövlətimizin başçısı bildirib. Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazi vahidinin olmadığını vurğulayan prezident İlham Əliyev qeyd edib. Əlbəttə bu səbəbdən mən tərəfdaşlarımızdan xahiş etmək istəyirəm ki, Azərbaycanın suverenliyinə və konstitusiyasına hörmətlə yanaşsınlar. Erməni əhalinin olduğu Azərbaycanın Qarabağ bölgəsi mövcuddur. Hamımız başa düşürük ki, regionda vəziyyətə iki vektorlu yanaşma zəruridir. Amerikalı və Avropa Birliyiindən olan tərəfdaşlarımızla ünsiyyət zamanı, hətta Dövlət Katibi Blinken tərəfindən Baş nazir Paşinyan ilə təşkil edilmiş üçtərəfli görüşdən mənə aydın oldu ki, biz hamımız regiondakı vəziyyətə iki vektorlu yanaşmanın zəruri olmasını başa düşürük. Bu əvvəldən Azərbaycan ilə Ermənistan arasında sülh danışıqları vektoru, ikincisi Qarağəğın Erməni əhalisi ilə Azərbaycanın əlaqəsi vektoruudur. İlham Əliyev qeyd edib Paşinyan Zelenskinə alqışlayandan sonra zalı tərk etdi. Paşinyan Zelenskinə alqışlayıb sonra isə zalı tərk edib. Konkret as xəbər verir ki, bu barədə Münyen tələbəcəsi konfransının rəsmi saytında məlumat verilib. Ermənistanın baş naziri Nikol Paşinyan Münyen tələbəcəsi konfransının açılış mərasimində Ukrayna prezidenti Volodimir Zelenskinin açılış nitqi zamanı zalı tərk edib. Xatırladaq ki, konfrans Ukrayna prezidentinin Rusiya və bu ölkənin prezidenti Vladimir Putinə qarşı çıxışı ilə başlayıb. Konfransın rəsmi saytında Nikol Paşinyanın Zelenski'nin çıxışından sonra zəif alqışladığını, daha sonra sual-cavab zamanı iclas zalını necə tərk etdiyini və çıxışın sonuna qədər geri qayıtmadığını əks etdirən kadrlar yayımlanıb. Qeyd etdik ki, konfransda onlarla ölkənin prezidentləri, hökumət başçıları və xarici işlər nazirləri iştirak edib. Prezident sövh müqabiləsində Qarabağ haqqında hansısa iddianın olması qəbul edilməzdir. Görüş yaxşı keçdi. Məncə konstruktiv keçdi. Bir çox məsələlər, o cümlədən Ermənistanla Azərbaycan arasında söz sazişinin imzalanması üçün lazım olan şərtlər müzakirə olundu. Konkret axbər verərici bu barədə prezident İlham Əliyev fevralın 18-də Münhen-də televizya kanallarının müsahibəsində bildirib. Dövlət başçısı ABŞ-ın dövlət çatibi Entoni Blinken və Ermənistanın baş naziri Nikol Paşinyan ilə birgə görüşə haqqında sualı cavablandırarcığını deyib. Əlbəttə ki, mən öz mövqeyimi bir daha bildirdim. Əsas məsələ ondan ibarətdir ki, bu sülh müqaviləsi beynəlxalq norma və prinsiplərin əsasında tərtib edilməlidir. Qarabağ haqqında hər hansı bir iddianın olması qəbul edilməzdir. Bu haqda da Azərbaycanın mövqeyi bildirildi. Biz 3 gün bundan qabaq Ermənistandan bizim təkliflərimizə yeni cavab təklifləri aldıq. İndi onları incələyirik. Prezident: "Zəngəzur dəhlizinin hər iki başında, Laçın yolu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələri yaradılmalıdır." Yəqin ki, nəzarət buraxılış məntəqələrinin iki tərəfli qaydada Ermənistan-Azərbaycan sərhədində yaratmaq təklifini müzakirə etmək üçün onlara bir qədər vaxt lazımdır. Amma ilkin təsərrüfatımız belədir ki, həm Avropada, həm də Amerikada bizim bu təklifimiz məntiqli hesab olunur. Bu hər iki ölkə arasında əlaqələrin normalaşdırılmasında əlbəttə ki, önəmli amildir. Çünki biz sərhədin delimitasiyası haqqında danışırıqsa, nəzarət buraxılış məntəqələri olmadan bu mümkün deyil. Biz kommunikasiyaların açılması haqqında danışırıqsa, əlbəttə ki, həm Zəngəzur dəhlizinin hər iki başında, eyni zamanda Laçın yolu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələri yaradılmalıdır, deyə Azərbaycan prezidenti vurğulayıb. Səfərblik isyan və qiyam yarada bilər, Kremlə xəbərdarlıq. İndi əvvəlki şərtlər daxilində minlərlə insanın səfərblliyə sürüklənmək ciddi qiyamlara, isyanlara səbəb ola bilər. Bu əvvəlki 300 min nəfərin səfərbər edilməsindən qat-qat aşağı effekt verəcək. As Politika info xəbər verir ki, bunu Donbasdakı separatçılıq hərəcatının banilərindən biri Rusiya Federal Təhlükəsizlik Xidmətinin polkovniki İqor Qirkin Rusiya internet telekanallarının birinə müsahibəsində deyib. Məlum olduğu kimi, Rusiya rəhbərliyinin Ukrayนาดakı böyük itkilərin yerini doldurmaq üçün daha bir neçə yüz min vətəndaşı səfərbərlliyə cəlb etməyi planlaşdırdığına dair yeni məlumatlar yayılır. Qirkin bu addımın əks effekt verəcəyini bildirib. Çünki bu 500 min nəfəri təmin etmək, silahlandırmaq üçün heç nə yoxdur. Müdafiə Nazirliyinin yarım milyon adamı sıraya düzmək, hes olmasa yedizdirmək və geyindirmək üçün resursları yoxdur. Artıq rabitə, nəqliyyat, bütün növ silahlar və ümumi təminatla bağlı problemlər dillərdə əzbər olub. Əlbəttə ki, belə bir şəraitdə normal səfərbərlik keçirmək mümkün deyil. Müdafiə Nazirliyi indiki reallıqlar daxilində səfərblik keçirməklə vəziyyəti daha da pisləşdirə bilər. Xatırladaq, ki, fevralın 21 fevralın 2022-ci ilində Vladimir Putin-in Federal Məclisə müraciəti gözlənilir. Onun yeni qərarları sırasında səfərblik və Ukraynaya rəsmi müharibə elan edəcəyinə dair maddələrin olduğuna aid mülahizələr irəli sürülür. Ancaq bu müraciətin sıradan bir çıxış olacağını və ciddi dəyişikliklərini gözləmədiyini bildirənlər də az deyil. Qarabağdakı erməni azlığın hüquq və təhlükəsiziliyi ilə bağlı müzakirələr olacaq. Eyni zamanda bizim beynəlxalq tərəfdaşlarımızla razılaşdırılıb ki, Qarabağdakı erməni azlığın hüquq və təhlükəsiziliyi ilə bağlı müzakirələr olacaq. Biz bunu etməyə hazırıq. Lakin erməni icmasının Qarabağda doğulmuş, həyatı boyunca Qarabağda yaşanmış nümayəndələri ilə Qarabağda rəhbər vəzifəsi tutmaq üçün Rusiyadan ixrac edilmiş şəxslə deyil. Ola bilsin ki, ixrac edilmiş sözü düzgün deyil. Ehtimal ki, mən qaçırılıb deməli idi. Azərbaycan Qarabağdakı erməni azlığın hüquq və təhlükəsiziliyi ilə bağlı müzakirələrə hazırdır. Türksan axbarı verib ki, bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Münhen təhlükəsizlik konfransının Dağları aşmaq zəmində Qafqazda təhlükəsizliyin qurulması mövzusunda plenar iclasında çıxış zamanı deyib. Stoltenberg: Putin sül planlaşdırmır. Biz Ukraynaya dəstəyimizi davam etdirməli və gücləndirməliyik. Konkret as xəbər verir ki, bunu NATO-nun baş katibi Jens Stoltenberg Münhen təlimşəhli konfransında çıxışı zamanı deyib. Putin sül planlaşdırmır. O daha çox müharibələr, yeni hücumlar planlaşdırır. Onun ambisiyalarını dəyişdirməsinə dair heç bir əlamət yoxdur, deyə baş katib vurğulayıb. Stoltenberg deyib ki, Rusiya yüzminlərlə əskəri səfərbər edir. Rusiya daha çox silah əldə etmək üçün İran və Şimali Koreya kimi digər avtoritar rejimlərə müraciət edir. Biz Ukraynanın Avropada suveren, müstəqil dövlət kimi qalib gəlməsi üçün ona lazım olanı verməliyik. Bəzən bizim Ukraynaya dəstəyimizin eskalasiya səbəbi ola biləcəyindən narahat olurlar. Bir məsələ aydındır ki, risksiz seçim yoxdur. Ancaq ən böyük risk Putin'in qalib gəlməsidir. Əgər Putin Ukraynada qalib gəlsə, ona və digər avtokrat liderlərə mesaj ondan ibarət olacaq ki, onlar istədiklərini əldə etmək üçün güc tətbiq edə bilərlər. Bu isə dünya üçün təhlükəlidir. Ukraynanı dəstəkləmək təkcə mənəvi deyil, həm də bizim təhlükəsizlik maraqlarımıza uyğundur, deyə Stoltenberg vurğulayıb. Yol açıqdırsa, bunu necə blokada adlandırmaq olar? Ötən il dekabrın 12-sindən bu günədək aksiyanın keçildiyi ərazidən 2500 nəqliyyat vasitəsi keçib. Bu blokadan olmadığını sübut edir. Sfera as xəbər verir ki, Azərbaycan prezidenti İlham Əliyev bu fikirləri Dağlara aşmaq cənubi Qafqazı təhlükəsizliyinin qurulması mövzusunda plenar iclasda çıxışında söyləyib. Dekabrın 12-sindən bu günədək bizim vətəndaş zəhmətimizdən olan fəallarımız blokpostda olduğu dövrdə oradan 1500 nəqliyyat vasitəsi, o cümlədən Rusiya sülh məramlarının və Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin nəqliyyat vasitələrinə keçib. Qırmızı Xaç Komitəsi tərəfindən 100-ədək pasiyent Qarabağdan Ermənistana müalicə üçün aparılıb. Eğer yol açıqdırsa, bunu necə blokada adlandırmak olar? İlham Əliyev bildirip.